Rəhmət doktor, mən burada şəkildən də görürəm ki, yəni psoriaz xəstəliyi dərini ciddi şəkildə zədələyir. Amma mənə maraqlı olan məqam nədir? Psoriaz xəstəliyi daxili orqanları da zədələyirmi? Çox gözəl sual verdiniz. Əvvəllər təbii ki, düşünürdük ki, yəni psoriaz və ya pullu dəmirov sırf dəriyə məhdud bir xəstəlikdir. Yalnız dəri zədələnir, amma sonra elmi araşdırmalar göstərir ki, bu elə deyil. Yəni bu psoriaz dəri sırf dəri xəstəliyi deyil, bu sistem xəstəliyidir. Eyni zamanda daxili orqanlar da burada cəlb oluna bilər və sistem bir neçə orqan və sistemlər bura cəlb oluna bilər və əsasən də məsələn oynaqlar zədələnə bilər. Bunu birinci qeyd etmək lazımdır. Psoriatrik artrit deyilən oynaqlar belə zədələnə bilər. Bəli, bir xəstəliklər vardır ki, bu deməli İstər yəni bəzi hallarda səpkilərdən öncə yarana bilər, öncə psoriatik artrit yarana bilər və yaxud da tam tərsi səpkilər yaranır müəyyən müddətdən sonra artıq məlum olur ki, bu xəstədə artıq oynaqlar da bura cəlb olunmuşdur. Əsasən barmaq falangaları, bel nahiyəsində deməli ağrı şikayətlərinə müraciət edə bilərlər, amma əsasən istənilən orqan burada, istənilən də belə oynaqlar cəlb oluna bilər. Yəni spesifik bir oynaq yoxdur. Yoxdur. Yəni əsasən dediyimiz kimi əl falanga, falangalar arası oynaqlar və sakroiliak, yəni sakroiliak, yəni deməli bel nahiyəsində deməli iliak və sakrum deməli oynaqlarının birləşdiyi yerdə deməli belə iltihabi reaksiyalar yarana bilər, amma diz, dirsək və bilək oynaqlarda cəlb oluna bilər. Ona görə belə xəstələr zaman-zaman bu nöqtəyə nəzərdən qiymətləndirilir və elə bir şey varsa da revmatoloqlarla müştərək bir şəkildə bu problemlər aradan qaldırır. Eyni zamanda bu xəstələr çox üzr istəyirəm, əgər pasiyentin oynağında da zədələnmə varsa artıq burada revmatoloq da yəni təbii ki, əgər revmat deməli oynaqlar da cəlb olunubsa, təbii ki, deməli bu xəstəlik artıq sistem xəstəliyi anlamına gəlir. Yəni və bu belə olan halda təbii ki, revmatoloqla müştərək şəkildə, yəni onlar deyək ki, oynaq qismini müalicə edir, dəri qismini də təbii ki, müştərək bir müalicə getməlidir. Yəni bəli, müştərək bir şəkildə kompleks müalicələr aparılmalıdır. Ona görə də belə xəstələr ortaq xəstələr sayılır, belə deyək.